Salam əziz dostlar, Spice haqqında ikinci videomuzu sizə təqdim edirik. Yəqin ki, keçən dərsdən də xatırlayırsınız, bəzi elementlərin haqqında məlumat vermişdik. Proqramın ümumi özəllikləri haqqında məlumat vermişdik. İndi isə biz artıq 3 müxtəlif sxemlə onları biraz daha mükəmməlləşdirəcəyik, məlumatlarımızı daha da artıracağıq. Beləliklə başlayaq. İlk sxemimiz voltage divider dediyimiz voltaj bölücü, belə deyək. Onu görməyə çalışaq. Burada məsələn ən sadə halda bizə iki belə deyək rezistor lazımdır ve təbii ki artıq hazırdır burada voltage deməli cərəyan mənbəyi lazımdır. Və wire dediyimiz işarə ilə biz bunları birləşdiririk. Belə və təbii ki bizə bir dənə də ground lazımdır. Biz buradan bir də çıxış alacağıq. Təbii ki kiçik bir çıxış deyil. Və xatırlayırsınız F4 düyməsi ilə biz ona ad da verə bilirik. Və output və çıxış yəni deyək ona. Bu da V input olsun və giriş. Və təxminən 10 volt seçək bizim voltajımızı. Biz əgər onu 10 millivolt seçmək istəsəydik, onun yanına bir M hərfi də əlavə edəcəkdik. Rezistorlarımızı da müxtəlif kombinasiyalarda qurmaq mümkündür. Bunları etdikdən sonra gördüyünüz kimi dəyərlərin üzərinə gəlib sağ düyməni basırıq və istədiyimiz dəyəri giririk. 2 yazdığımız halda orada 2 ohm, 2K yazdığımız halda isə orada 2 kilo ohm gözləyəcək, mega ohm məsələn çıxa bilər, istifadə edə bilərik. Hələli 2K-da qalsın. Artıq demək olar ki sxem hazırdır və biz hal-hazırda onun necə işləməsini görmək istəyirik. Müxtəlif nodlarda, yəni nöqtələrdə gerilim və voltaj və cərəyan şiddətini görmək istəyirik. Bunun üçün biz edit basıb Spice Analysis-ə giririk və buradan DC output çalışma nöqtələri operational point dediyimiz hissəni basırıq. Burada belə bir qutucuq meydana gəlir və o qutucuq hər hansı bir yerə apara bilərik, fərqi yoxdur və sol düymə ilə onu buraya yapışdırırıq. O artıq bundan sonra edəcək işini bilir. Bizə sadəcə yuxarıda sol tərəfdə run düyməsini basmaq qalır və biz onu bastıqdan sonra burada voltage missing nodes dedi. Görəsən niyə? Burada voltage divider yazısı orada hər halda bizə maniyyə törətdi. Artıq hazırdır. Run düyməsinə bastığımızda belə bir ekran görüntüsü əldə edirik. Və node 001 məsələn. Onu görmədən öncə belə bir şeyli F4 basıb buraya V input deyək. Məsələn bura onu yapışdıraq. Və bu dəfə basanda artıq VN001 yerinə VI bizə voltajın nə olduğunu göstərəcək. Bəli, 10 volt bizim girdiyimiz giriş və voltage divider 2 eyni dəyərə sahib direnç, yəni rezistor arasında tamam yarıya bölünür və gördüyünüz kimi yarıya bölünmüş halda biz onu 5 volt olaraq görürük və bu da 2,5 miliamper bizim cərəyan şiddətimizdir. Bu bizim ilk belə deyək, sxemimiz idi. İndi isə biz current divider, yəni cərəyan şiddəti bölücü ilə tanış olaq. Bunun üçün biz file deyib yeni şematik quraq. Və bizə artıq başa düşərsiniz əlbəttə. Bizə bu səfər current cərəyan şiddəti lazımdır. Biz isə hal-hazırda onları quraq. Bunları yenə əvvəlki metodla birləşdiririk.
Bize tabii ki bir tane de ground lazımdı. Mesela bura 3 amper diyecek. Bura 1 kilo ohm, bura ise 2 kilo ohm olsun. Ad verek bura mesela V1 deyək. Səhv yerə koyduk. Həm DLT ilə bunu silirik. Yeni F4-ü basıb V1 və düz bu nöqtəyə V1 dedik. V2 deyək mesela bura. Yox, qalsın bence. İndi isə Edit Spice Analysis DC Operating Point yenə eyni və son olaraq Run və biz burada V1-in 2000 volt, təbii ki bu biraz uçmuş rəqəmdir, amma əsas bizə lazım olan burada 3 amperlik cərəyan şiddətinin IR2 üzərindən gördüyünüz kimi 1 amper axır və R1 rezistoru üzerinden 2 amper akır. Bize esas olan onun işte 3 amperlik cereyan şiddetinin bölünmesiydi ki biz onu 2 ve 1'e bölündüğünü Kirchhoff yasasından gördük. Bugünkü derslerimiz bu kadar. Bence helallik bəsdir. Daha da mürekkebe gitmek istemiyorum. Elbette önümüzdeki derslerde daha maraqlı tranzistorlarla, MOSFET'lerle, diyotlarla ve bir çox başka elementlerle bizim demeli derslerimiz olacak. Tabii ki bunları kaçırmayın, izlemeye devam edin. Her birinize teşekkür ederim. Microspark'ı izleyin. Ve öz şerhlerinizi bildirin. Biz de ona göre müxtəlif dəyişikliklər edək, üzərimizdə işləyək. Təşəkkür edirik. Sağ olun.